İşğaldan azad edilən ərazilərimizin böyük hissəsində hələ də mina təhlükəsi qalmaqdadır. Ermənistan tərəfinin mina xəritələrini Azərbaycana təqdim etməkdən boyun qaçırması, təqdim olunan xəritələrin isə qeyri-dəqiqliyi prosesi ləngidir. Olduğumuz bu məkanda düşmən tərəfindən tank əleyhinə və piyada əleyhinə minalar toplaşdırılıb və onu da qeyd etmək istərdim ki, hər kvadrat metrə düşmən tərəfindən təxminən 3-4 mina bastırılıb. Aidiyyəti qurumlar Ermənistanın bu hərbi cinayətinin də fəsadlarının aradan qaldırılması üçün intensiv çalışırlar. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin mina əleyhinə xüsusi təyinatlı alayı da mina təmizləmə əməliyyatlarında iştirak edirlər. İşimizin çox hissəsi Ağdam rayonunun Maxsudlu kəndi ərazisində olmuşdur. Çünki burada suvarma kanalları daha çox olduğu üçün burada mina sayı, belə deyək, qarışıq mina sahəsidir. Bu da istehkam birlikləri bizim tərəfimizdən çox təhlükəli qəbul olunur. Çünki piyada əleyhinə mina ilə tank əleyhinə minanın qarışıq şəkildə bastırılması təhlükəlidir. Əməliyyatlar təyin olunan istiqamətlər üzrə kənd və qəsəbələrdə, eləcə də içməli su hövzələrinin kənar ərazilərində su kanalları boyunca aparılır. Mina təmizləyən əməkdaşlar ən müasir avadanlıqlarla təchiz olunublar. Min axtarma prosesində xüsusi texnika ilə yanaşı xüsusi öyrədilmiş itlərdən də istifadə olunur. Düşmən tərəfindən atılmış, partlamamış silah sursatları və minaları xüsusi təlim görmüş itlər vasitəsilə aşkar edirik. İstehkamçılara xəbər veririk. İstehkamçı gəlib həmin o minaları orada zərərləşdirir, yerindən götürür. Azad olunan ərazilərimizə səfər etmək hər kəsin arzusudur. Lakin mütəxəssislər həmin əraziləri səfər edən və ya orada xidməti vəzifələrini yerinə yetirən vətəndaşlara daha ehtiyatlı olmağı tövsiyə edirlər. Mina və ya partlamamış hərbi sursatlar, əraziyə xas olmayan şübhəli əşyalar gördükdə dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə və ya yaxınlıqdakı polis bölmələrinə məlumat verilməlidir. Rövşən İlyasov, Zaur Bayramov, Sabir Bilalov, ATV Xəbər.